İqtisadçı ekspert Qubad İvadoğlu Kapital Bank'la bağlı paylaşım edib. Belə ki, o, bankın pensiyaçıları tələyə saldığını bildirir. Bununla bağlı Qubad İvadoğlu öz Facebook səhifəsində məlumat paylaşıb. Dostlar, bildiyiniz kimi Kapital Bank ASC'nin səhimlərinin 99,87% Paşa Holding'a məxsusdur və ölkə üzrə pensiyaların yarısını da bu bank ödüyür. Diqqət edin və görün ki, bu qədər sərvət sahibi olanlar pensiyaçıların cibinə necə girirlər? Hər kəsə məlumdur ki, hazırda az təminatlılar arasında birinci yerdə işsizlər, sonra isə pensiyaçılar gəlir. Kapital Bank işsizlərə kredit vermir, amma pensiyaçılara bonus təklif edir. Bankın bankomatından pensiyasını alan hər kəsə təklif edilir ki, 100 manat əlavə pul götürün və bunu edənlərin gələn ayki ödənişindən 106 manat tutulacaq. Əlacsız qalan, işıq, qaz pulunu, ərzağını və dərmanını aydan aya çatdırmayan pensiyaçıların çoxu da bu ilk baxışdan cəlb edici olan təklifə aldanırlar. Bəli düyməsini basırlar və əlavə 100 manat götürərək sevinə-sevinə gedirlər. Çox vaxt düşünmürlər ki, belə soyğuncu təklifi qəbul etməklə özünün məsrəflərini və Kapital Bankın gəlirlərini artırırlar. Əslində, bu yalnız pensiya alanda deyil, hər zaman təklif olunur və ayın bir günü təqaüdünü xərcləyib bitirən pensiyaçılar da bu bonusu çəkə və tələyə düşə bilərlər. Bu tələyə bir dəfə düşən pensiyaçılar heç zaman oradan çıxa bilməyəcək və hər ay 100 manat əlavə pul çəkmək məcburiyyətində qalacaq. Və bir gündə görəcək ki, gələcək pensiyaları borca silinib. Gəlin, birlikdə sadə hesablama aparaq. Əgər bu təklifdən pensiya alanların 40% istifadə etsə, bu təxminən 500 min nəfər deməkdir. Beləliklə də Kapital Bank ildə bir pensiyacıdan 72 manat, 500 min pensiyacıdan isə 36 milyon manat qazana bilər. Bu qədər insafsızlıq olarmı? Deyə o bildirib. Qubad İvadoğlu sosial şəbəkə dostlarını və onu izləyən şəxsləri bu məlumatı maksimum paylaşmağa və məsələni ictimailəşdirməyə çağırıb.